Vacib bir faktı da sizə qeyd etmək istəyirəm. Ermənistan tərəfindən Ermənistana bağlı sosial media resurslarında paylaşılan dezinformasiyalarla bağlı bir məsələni də qeyd etmək istəyirəm. Ermənistan sosial media hesablarında güya Azərbaycan silahlı qüvvələrinin tərəfindən erməni əsilli sakinləri təxliyə edən Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentinə məxsus mövqenin və bu kontingentin nümayəndələri tərəfindən müşahidə edilən mülkü kolonun atəşə tutulması barədə məlumatlar tamamilə yalandır. Belə əsassız iddialara cavab olaraq bildirmək istəyirəm ki, sülh məramlı kontingentlə davamlı olaraq silahlı qüvvələr davamlı olaraq koordinasiya operativ qaydada təmasdayıq və onların öz vəzifələrini icra etmələri üçün tərəfimizdən zəruri bütün şərait yaradılır. Hazırda silahlı qüvvələrin lokal xarakterli antiterror tədbirləri davam etdirilir, mövcud şərait bölmələrimizin nəzarəti altındadır.